1828-ci il fevralın 10-da bağlanan Türkmençə müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Günaz TV ekranlarında sizləri xoş gördük. Bu həftə yenə fərqli baxış proqramında həftənin dünyada və regionda baş vermiş ən vacib hadisələrini müzakirə edəcəyik. Verilişimizin iştirakçıları Profesor Elman Nəsirov və siyasi analitik Elxan Şahinoğlu. Xoş gəlmişsiniz. Xoş gördük. Biz bugün, ötən həftə ərzində, biraz əvvəldə qeyd elədiyim kimi, dünyada və regionda baş vermiş ən vacib hadisələr haqqında danışacaq. Keçən biz əvvəlki verilişdə, demək, görüşdən öncə qismən danışmışdıq bu Parisdə Azərbaycan və Ermənistan prezidentlərinin görüşü keçirildi Qarabağ problemi ilə bağlı. Bugün ona istəyirəm müəyyən dərəcədə toxunaq. Eyni zamanda Ukrayna ilə Rusiya arasında təbii qazla bağlı müqavilə imzalandı. O mövzu ilə bağlı fikirlərimizi, düşüncələrimizi izləyicilərlə bölüşək. Bundan əlavə, demək, həm İranın nüvə proqramı ilə bağlı gedən danışıqlar prosesi, o istiqamətdə bəzi açıqlamalar var ABŞ və İran rəsmilərinin. O məsələyə toxunarıq və nəhayət dördüncü mövzu kimi İsveç Fələstinin müstəqilliyini tanıdı və İsrail İsveçdəki səfirliyini geri çağırdı. Bu məsələ də dünya gündəmində, demək, ən ciddi məsələlərdən birinə çevrildi. Bir Avropa, inkişaf eləmiş Avropa dövlətindən İsrail arasında münasibətlərin bu səviyyəyə gəlməsi. Buyurun Elman müəllim, elə birinci məsələdən başlayaq. Bu prezidentlərin arasındakı görüşdən. Heç şübhəsiz, Araz mənim, həqiqətən də bugünkü verilişdə çox həddindən artıq aktual məsələlər müzakirə olunur və bizim üçün öz əhəmiyyətinə görə ən mühüm məsələ heç şübhəsiz ki, oktyabr ayının 27-sində Parisdə Fransa prezidenti Fransa Hollande'ın təşəbbüsü ilə Azərbaycan və Ermənistan prezidentlərinin görüşü onun nəticələri ilə bağlı məsələdir. Təbii ki, bizi izləyən böyük izləyici auditoriyası üçün bu sual çox maraqlıdır ki, bundan əvvəlki görüşlərdə, yəni biz 1999-cu ildən bəri prezidentlər səviyyəsindən görüş ənənəsinin formatının əsası qoyulub və bu il artıq bu sadəcə üçüncü görüş idi. Və bundan əvvəlki görüşlərdə və xüsusilə də deməli avqust ayının 10-da Soçi görüşündən və sentyabr ayının 4-də OLS görüşündən bu görüş nə ilə seçildi və özəllikləri nədən ibarətdir? Mənə elə gəlir ki, bu mənim subyektiv fikrimdir. Bu görüş əvvəlki görüşlərdən daha çox keyfiyyət əmsalı baxımından seçildi. Əvvəlki görüşlərdə Rusiya və Birləşmiş Ştatların prezidenti və dövlət katibi və digər təmsilçiləri görüşü təşkil edirdilər və daha çox bu iki tərəfli formatda görüş kimi yadda qalırdı. Amma bu dəfəki görüşdə isə əvvəla Fransa prezidenti ayrı-ayrılıqda həm Azərbaycan, həm Ermənistan prezidenti ilə görüşür. Bu artıq yeni yanaşmadır. Bundan savayı düzdür, əvvəllər də bu tendensiyalar olub, amma bu dəfə o daha geniş bir formatdadır. Paralel şəkildə bunun ardınca həmsədirlərin iştirakı ilə görüş keçirilir və günün sonunda isə artıq axşam prezident Fransa olan yenidən prezidentlərlə görüş keçirilir birlikdə və bu bütün danışıqları yekun vurulur. Və bu nöqtəyi nəzərdən bu danışıqlar həm də bilirsiniz nə ilə yadda qaldı. Belə ki, danışıqlardan sonra qəribə bir sükut özünü nümayiş etdirdi. Xüsusi bir mətbuatla ünsiyyət
olmadı, xüsusi bir bəyanat qəbul olunmadı, ümumiyyətlə bəyanat qəbul olunmadı və eyni zamanda belə təmaslar, görüşün nəticələri ilə bəli xüsusi açıqlamalar vermək bu tendensiya müşahidə olunmadı. Bu istər-istəməz iki nəticəyə gəlməyə əsas verdi. Birinci nəticə ondan ibarətdir ki, danışıqlarda ola bilsin ki, bu konspirativ məxfi danışıqlardır, danışıqlarda ola bilsin ki, müəyyən razılaşmalar var, həmin razılaşmalar bundan sonraki danışıqlar üçün çox ciddi fundament rol oynaya bilər. Bu baxımdan onu açıqlamaq, onu ictimailəşdirmək nəticə itibarı əldə edilən nəticələri çoxlaya bilər. Bu birinci versiyadır, bu pozitiv versiyadır. İkinci versiyası ondan ibarətdir ki, ümumiyyətlə deməyə bir şey yoxdur. Yeni mətbuata nə deyəsən? Elə həmin köhnə hamam, köhnə qaydalar, köhnə tas. Və belə vəziyyətdə yeni bir şey yoxdur deyə ona görə də heç nə xüsusi açıqlama verilmir. Amma bizim üçün burada pozitiv bir neçə məqam var ki, onu mən qeyd eləmək istəyirəm. Buyur. Birinci məqam onunla bağlıdır ki, Azərbaycan tərəfi Paris danışıqlarını böyük sülh sazişi ilə bağlı ideya ilə getmişdi. Bu ideyanın mahiyyətində o dayanırdı ki, indiyə qədər və bu danışıqlar çərçivəsində nə nəticələr əldə edilsə, o dərhal həmin sülh sazişində öz əksini tapsın. Amma Ermənistan tərəfi isə böyük sülh sazişi yox, o prinsipləri ön plana çəkirdi, yəni ərazi bütövlüyü deyil, xalqların öz müqəddərlərini təyin etmə prinsipini önə çəkir, bu məsələdə razılaşma olandan sonra böyük sülh sazişinə qayıdıla bilər. Bizim üçün pozitiv nədir? Fransa Holland qeyd etdi ki, bundan sonra artıq böyük sülh sazişi ilə bağlı prosesə onun tərtibinə başlamaq lazımdır. Yəni bizim ideya müdafiə olundu. Biz də burada əsas məsələlərdən biri status quo vəziyyətinin dəyişilməsi ilə bağlı mövqe idi ki, bu mövqe də bu görüşdə və Fransa Holland'ın çıxışında öz əksini tapdı. Yəni ki, biz toxunacağıq hələ məsələlərə. Elxan bəy, vacib bir məsələyə demək toxundu Elman müəllim. Son illərdə xüsusən 2008-ci ilin avqust hadisələrindən sonra bu məsələ aktuallaşdı ki, bu münaqişələrə biz dondurulmuş münaqişə deyə bilmərik. Bunlar hər an partlayışa hazır məsələlərdir. Eyni zamanda 2008-ci ildən sonra bir neçə dəfə cəbhə xəttində atəşkəs elə yüksək səviyyədə pozuldu ki, az qala müharibə yenidən mi başlayır? Sualları verilməyə başladı. Hər dəfə bu status quo tənqid olundu. Ki, status quo-nu qorumağa çalışmaq lazım deyil, bu dəyişməlidir. Bu məsələdə beynəlxalq tərəflərin, vasitəsi dövlətlərin və yaxud beynəlxalq təşkilatların mövqeyi ilə Azərbaycanın mövqeyi əslində bir qədər üstə düşür ki, status quo əlverişsizdir. Bu dəyişməlidir. İndi bu son məsələdə də, bu son görüşdə də bu vurğulandı. Bəs reallıq buna nə dərəcədə uyğundur? Yəni status quo dəyişdirmək üçün imkanlar nədir? Reallıq çox fərqlidir. Bəli, mən Elman müəllimlə razıyam. Yəni siz də qeyd edirsiniz ki, bütün görüşlərdə istisnasız olaraq böyük dövlətdən prezidentlər bu məsələni vurğulayırlar ki, status quo dəyişməlidir. Azərbaycan da bunu istəyir. Amma çox təəssüf ki, danışıqlarda irəliləyiş olmadığına görə status quo da davam edir. Mən xatırlayıram, bir neçə il öncə Azərbaycan prezidentinin Türkiyəyə bir rəsmi səfəri var idi və o səfərdə ona jurnalistlərdən bir sual verəndə açıq söylədi ki, Azərbaycan imitasiya xatirinə bu görüşlərdə iştirak etməyəcək. Və biz görürük ki, müəyyən görüşlər yenə də keçirilir, müəyyən, bəlkə də müəyyən pozitiv addımlar da var. O ki, qaldı Fransanın son bu təşəbbüskarlığına. Xatırlayırsınız, Fransa prezidenti François Hollande çox ağır dövrdə bölgəyə səfər etdi. Bu ilin yay ayları idi. Bəli, vəziyyət də gərgin idi. Həm Azərbaycan, həm də Ermənistana səfər etdi və artıq bəlli oldu ki, yeni bir görüş Parisdə hazırlanır. Bu Parisin Fransanın üçüncü vasitəsi təşəbbüsüdür. Birinci 2001-ci ildə olmuşdu. O zaman Fransanın keçmiş prezidenti Jacques Chirac hətta masa üzərinə konkret bir sənəd də qoydu. Amma o sənəddə müəyyən detallar var idi ki, Azərbaycanın maraqlarına cavab vermədiyinə görə biz o sənədə imza atmadıq. Sonra nə baş verdi? Sonra ikinci təşəbbüs 2006-da oldu Paris yaxınlığında Rambuye qəsrində. Onda da Ermənistanın keçmiş prezidenti Robert Koçaryan deməli, görüşdən imtina etmək üçün, görüşü uzatmamaq üçün bir bəhanə də gətirdi ki, evə tələsirəm güyə. Görüş pozuldu və bu üçüncü təşəbbüsdür. Mən razıyam Erman müəllimlə o nöqtədə ki, bəli, yəni bu vəziyyəti dəyişmək üçün nəsə bir detallar ətrafında bir fikir, ortaq fikrə gəlmək lazım. Çünki əslində bizim Xarici İşlər Naziri Elman Məmmədəlinin bir uğurlu bir fikri var ki, bütün detallar şeytan detallarda gizlənir. Həqiqətən, məsələn, bəzən deyilir ki, məsələnin 90%, 95% hətta razılaşıb. Bütün konseptual məsələlər məhz o 5%-dədir. Və bu konseptual fərq çox təəssüf ki, aradan qaldırılmır.
Parisdə də bu aradan qaldırılmır. Nədir bu? Bu hamıza bəlli bir faktdır ki, Azərbaycan ilkin olaraq Dağlıq Qarabağ ətrafındakı rayonların boşaldılmasını, qaçqınların geri dönməsi, məhz bundan sonra status haqqında müzakirə mümkünsə. Ermənistan isə tam tərsinə hərəkət edir. Mən bu addımları ataram, yəni rayonlara boş, amma siz mənə referendum tarixini müəyyənləşdirib deyin. Biz də ona gedə bilmərik indiki halda. Yəni bu mərhələ Əlbəyan bunu diktə edir. Və tutaq ki, Azərbaycan Xarici İşlər Naziri Elman Məmmədov irəli sürdü, böyük sülh sazişi onu Elman Məmmədə söylədi, Fransa prezidenti təşkilatı. Bəli, bu yaxşıdır. Bu yaxşıdır. Amma adını nə qoyursunuz qoyun. Əgər bu məsələ addım-addım həll olunmasa, bu irəliləyiş əldə olunmayacaq. Yəni nədir? Adını qoyun böyük sülh sazişi, adını qoyun mərhələli həll planı. Nə qoyursunuz qoyun. Birinci addımı Ermənistan atma. Bunu hamı anlayır. Yəni Azərbaycanın torpaqları işğal olunub. Azərbaycan birinci nə addım ata bilər? Yəni sən heç olmasa Ermənistan nəzərdə tut. Heç olmasa 2-3 sənəni azad edə ki, qarşında Azərbaycan da hansısa addım ata bilsin. Və çox təəssüf ki, böyük dövlətlər o cümlədən Fransa, Rusiya, Amerika Birləşmiş Ştatları bilə-bilə ki, birinci addım Ermənistan atmalıdır. Ermənistana təsir və təzyiq etmirlər. Amerika Birləşmiş Ştatlarının keçmiş səfiri Richard Morningstar bir uğurlu fikir söylədi. Mən də düşündüm ki, bəlkə Dövlət Departamentinin siyasəti dəyişdi. Dedi ki, Ermənistan işğal Qarabağ ətrafındakı rayonları boşaltmadı. Bu ilk dəfə ki, Amerikalı diplomat bu fikri deyirdi. Sonra bir neçə dəfə də təkrarladı. Amma çox təəssüf ki, sonra bu təkrarlanmadı. Mən düşünürəm ki, böyük dövlətlərin başçıları Ermənistan bu addımı atmağa məcbur etməlidir. Və bu addım və bu iş daha çox Rusiyadan asılıdır. Çünki saziş imzalanacaqsa Mən düşünürəm ki, bu Fransa və yaxud Amerikada yox, məhz Moskvada imzalanır. Çünki Moskvanın daha çox təsir imkanları var Ermənistanın və çox təəssüf ki, Moskva bu təsir imkanlarını hələ ki istifadə etmir. Sizin və Elman müəllimin də qeyd elədiyi bu məqamlar doğrudan vacibdir. Nə baxımdan vacibdir? Aydın məsələdir ki, bu problem sadəcə danışıqla belə görünür ki, həll olmayacaq yaxın vaxtlarda. Və sadəcə O ilki mərhələdə atılan addım bütövlükdə münaqişəni Azərbaycanın xeyrinə ədalətli şəkildə tam həllini də təmin eləməyəcək. Amma bir, beynəlxalq vasitəçilərin bu fikirdə olması ki, status quo dəyişməlidir. İki, o böyük siyasi sazişlə bağlı və ya mərhələ həllə bağlı beynəlxalq vasitəçilərin mövqeyi, ki, bunlar ikisi də Azərbaycanın mövqeyinə müəyyən dərəcədə üst-üstə düşür. Ən azı bunun vasitəçi dövlətlər səviyyəsində qəbul olunması bu iki prinsipin bizim üçün diplomatiyada uğurdur. Yəni, əvvəlki illər, çünki məsələ bu münaqişənin həllinin bir istiqaməti ola bilsin, hərbi olacaq, bir hissəsi daxildə bu milli azlıqlarla bağlı və ya ermənilərə geniş muxtariyyət verilməsi ilə bağlı o qanuni demək, tənzimləmələr sayəsində olacaq, amma eyni zamanda beynəlxalq aləmin mövqeyi də burada əhəmiyyət daşıyır və vasitəçi dövlətlərin ən azı o mövqeydə qərarlaşmaları, yəni ondan geriyə artıq getməmələri ki, böyük siyasi saziş mi olacaq, yoxsa mərhələli həll mi olacaq? Bütün hallarda birinci addım, siz də qeyd edirsiniz, Ermənistan tərəfindən atlası addımdır. Çünki Ermənistan prezidenti əvvəlki illərdə özü qeyd eləmiş ki, bəli, biz Azərbaycanın torpaqlarının bir hissəsini işğal etmişik. Düzdür, o keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətindən kənardakı əraziləri nəzərdə tutur. Amma hər halda özü deyib ki, biz parlamentdə, Ermənistan parlamentindəki çıxışında demişdi Serj Sarkisyan. Yəni, bu istiqamətdə Elman müəllim, Mümkündürmü ki, bu dövlətlər, tutaq ki, Fransa, Amerika Birləşmiş Ştatları, Rusiya hələ nə qədər o mövqeyi müdafiə edir, mənə tam aydın deyil, amma deyək ki, Rusiyada. Bunlar təzədən geriyə dəyişə bilərlərmi mövqeyin 90-cı illərdəki mövqeyi? Yəni, bu mərhələli həll və ya böyük siyasi sazişlə bağlı ki, son dövrlərdə Amerika Birləşmiş Ştatları və Fransa rəsmlərinin mövqeyləri var. Biz sabah yenə bir sürprizlə qarşılaşa bilərik, yoxsa bu mövqeyini möhkəmlətmə şansımız var mı? Böyük siyasət ümumiyyətlə təsadüfən heç nə baş vermir və sürprizlər hər zaman var. Yəni, buna prinsip etibarilə həmişə hazır olmaq lazımdır. O ki, qaldı mərhələli həll variantının, yəni bu razılaşılmış bir xətti. 2004-cü ildən bilirsiniz ki, Praqa prosesinə əsası qoyulub və 2014-cü ildə o zamanları indiki Xarici İşlər Naziri Elman Məmmədyarov bu vəzifəyə təyin edildi və o vaxtdan danışıqlar prosesində də Praqa prosesi deyiləndə məhz münaqişənin mərhələli həlli variantı qəbul edilir. 2007-ci ildə Madrid prinsipləri dərəcə sürüldü, o da mərhələli həll variantını özündə etifa edir. Afinada 2009-cu ilin dekabr ayında bilirsiniz ki, yeniləşmiş Madrid prinsipləri dərəcə sürüldü, bu da mərhələli həll variantını özündə etifa edir. Prinsipcə, Ermənistan tərəfi özü də mərhələli həll variantının əleyhinə deyil, yəni bunu qəbul edib. Sadəcə, detallar məsələsinə gəldiyi də o süyünü yolunan
müxtəlif deməli siyasi oyunbazlıqlar etməklə çalışır ki, real nəticə hasil olmasın, status quo vəziyyəti qorunub saxlansın. Aras müəllim, bu bayaq sizin söylədiniz o iki məsələ ki, yoxdur. Status quo-nun dəyişməsinin vacibliyi ilə bağlı beynəlxalq birliyin mövqeyi və eyni zamanda böyük sülh sazişinin tərtibinə başlanması ilə bağlı mövqe və bunu Fransa prezidentinin bəyan etməsi. Bunlar öz-özlüyündə bəli, mən də sizin fikrinizdə tam şərikəm ki, bu bizim diplomatiyamızın uğurudur, nailiyyətidir. Amma bilirsiniz, belə bir şey də var ki, bir məsələ hər dəfə status quo vəziyyəti dəyişilməlidir. Hər dəfə status quo vəziyyəti qəbul edilməzdir. Bunu dəfələrlə dedikdən və bunun ardınca heç bir əməli addım atmadıqdan sonra haqlı olaraq bizim Azərbaycan ictimaiyyətində belə bir fikir yaranır ki, bunlar hamısı sözdür. Sanki ATƏT Minsk qrupu öz simasını qoruyub saxlamaq üçün itirməkdə olduğu, getdikcə nüfuzdan düşməkdə olduğu simasını qoruyub saxlamaq üçün belə bəyanatlar verir. Amma istənilən hadisəni nəticəyə görə qiymətləndirirlər. Nəticəni ki, o əldə etmir. Öz verdiyi bəyanatların, yəni status quo vəziyyəti dəyişməlidir. Mən bunu bizim hörmətli dinləyicilərimiz üçün, televiziya tamaşaçıları üçün bir qədər də onlar bunu bilirlər, amma hər halda verilişindən istifadə edib bir daha da açmaq istəyirəm ki, bunun yəni diplomatik dildən məişət dilinə çevrilməsinin mənası odur ki, bu məsələ hörmətli İlxan müəllimə toxundu. Yəni Dağlı Qarabağın ətrafındakı 7 rayon azad olunmalıdır. Budur status quo vəziyyətinin dəyişilməsi. Məcburi köçkünlər öz yurd yuvasına qayıtmalıdır. Budur status quo vəziyyətinin dəyişilməsi. Sülh məramlı qüvvələr gəlməlidir. Kommunikasiya bərpa olunmalıdır. Minalardan təmizlənməlidir ərazi. Ondan sonra Qarabağın statusuna referendum keçirilməlidir. Bunlar hamısı status quo vəziyyətinin dəyişilməsidir. Bu sözün altında bunlar yatır. Amma bunu deyib bunun dediyin sözün taliyi haqqında, dediyin sözün əməli nəticələr haqqında heç bir addım atmayacaqsansə, ən gözəl sözün özü belə öz əhəmiyyətini, aktuallığını itirir. Bu günlər bizim üzləşdiyimiz əsas problemlərdən biri budur və haqlı olaraq Azərbaycan Prezidenti Cənab İlham Əliyev dəfələrlə qeyd edib ki, sanki ATƏT-in Minsk qrupunun bugünkü funksiyası bu münaqişəni həll etmək yox, münaqişənin müharibəyə çevrilməsinin qarşısını almaqdır. Sanki onlar bununla məşğuldurlar və bu yanaşmanın özü indiki halda bu problemin həll olunmamasının səbəbləri içərisində xüsusi rol almalıdır. Mən bir əlavəm var idi. Bilirsiniz, bu qədər ki, danışıqlar gedir və status quo dəyişmir, bunun bir limiti olacaq. İndi əsas məqsədlər nədir? Elman mənim detalları bir qədər açdı. Yəni, Minsk qrupu həmsədri uzadırlar. Amma özləri də anlamalıdırlar ki, yəni bu bir limit var, bir dözüm limiti var. Və atəşkəs arasında niyə pozulur? Demək ki, o göstərir ki, limitə gəlib çatmışıq. Bəzən bizim ekspertlər bunu demirlər, amma mən açıq bunu hər yerdə də deyirəm ki, atəşkəsin biz pozulursa, o bizim haqqımızdır. Bəzən bizə tələb edirlər ki, snayperləri geri çəkin. Biz niyə snayperləri geri çəkin? Öz ərazimizdə. Öz ərazimizdə snayperləri geri çəkin. Biz Ermənistanla sərhəddə olsa başqa məsələ. Snayperləri geri. Dağlıq Qarabağ ərazisində ermənilər öz snayperlərini yerləşdirir. İşğalar. Və bizdən tələb edirlər ki, qarşılıqlı olan snayperləri geri. Əksinə snayperlərimiz də orada olmalıdır və daim separatçılar təzyiqə hiss eləməlidirlər. Əgər rayonları boşaltmasalar, yaxın müddətdə anlaşma imzalanmasa, onları daim gərginlik içində yaşayacaqlar. Bunu anlamalıdırlar. Və digər bir məsələ ki, bu indi danışıqların uzanması ilə bağlı, Fransada da yenə də bizdən tələb edirlər bu atəşkəslə bağlı ki, riayət olunsun, bu davam etsin. Biz keçən verilişdə də buna toxunmuşuq. Belə bir sənəd Moskvada da imzalanmışdı ki, atəşkəsə tərəflər riayət edəcək. Amma ortada konkret razılaşma yoxdursa, saziş yoxdursa və yenə təkrarlayıram, böyük dövlətlər Ermənistana təsir etmək istəmirlərsə, atəşkəs yenə də pozulacaq. Və digər bir məqam ki, bunu bizim dövlət başçısı da Ermənistandakı hakimiyyəti kriminal rejim adlanır. Mən düşünürəm ki, bu kriminal rejimini həqiqətən sülh sazişi imzalama mümkün olmayacaq. Mən elə istəyirdim hər ikiniz buna münasibət edirsiniz. Siz fikrimi davam etdirin. Status quo ilə bağlı. Mən izah edəm. Buyurun, buyurun, buyurun. Yəni, yaxşı, status quo-nun ya dinç yolla, ya da ki, qeyri-dinç yolla dəyişmə ehtimalı nə qədərdir? Sırayla buna xahiş edirəm münasibət edirsiniz. Çox çətindir. Yəni, son atəşkəsin intensiv pozulmasını xatırlasaq avqustdan. Məsələn, mən açıq yazırdım ki, əgər məqamdırsa, bizim ordu irəliyib bir neçə rayonu azad etməklə qarşı tərəfi işğalçıları masa üzərində güzəşdə getməyə məcbur edə bilər.
Bu fikri ifadə etməyə bəlkə asandır. Yəni, amma orduda, ordudakı vəziyyət, beynəlxalq aləmin məsələlərə münasibəti, yəni belə qərar vermək mən başa düşürəm, çox çətindir. Amma danışıqlar da nəticə vermir. Biz də bunu görürük və yenə təkrar edirik. Yəni, bu üç vasitəsi dövlət, ən azı Fransa və ABŞ rəsmiləri deyirsə, status quo dəyişməlidir. ATƏT-in Minsk qrupunun həmsədrləri də birgə deyir. Məsələn, Rusiya prezidenti səviyyəsində eşitməmişəm, amma... Mən bu fikirdəyəm ki, bu danışıqların nəticəsi olmayacaq, yekun olaraq. Azərbaycan özü məcbur eləməlidir. Və biz onu da nəzərə almalıq ki, ola bilsin, biz beynəlxalq təzyiqlə də üzləşək. Çünki Azərbaycan Ukraynadır. Adi bir fakt deyim, məsələ üçün. Parisdə danışıqlar gedir, həm vətənimiz üzərində məhkəmə, komediya qurublar Xankəndində. Öz torpaqlarına gediblər. Yəni, bu, bəri başdan Paris görüşündə təxribat. Amma hansısa bir dövlətdən bir reaksiya eşitdi mi? Yer gəlmişkən, məsələn, mən Ukraynada oldum, Ukraynada bir Ukrayna təyyarəçisi var, qadın. Moskva onu girov saxlayır, Savçenka. Timoshenko blokunda birinci gedirdi siyahıda və indi də deputatdır Ukrayna. Bu adamı həbsxanadadır Rusiyada. Bu adamın böyük dəstəyi var xaricdə. Amma iki həm vətənimiz öz ərazisində girov götürülüb və məhkəmə komediyası qurublar. Nə dövlət departamenti, nə Moskva, nə Paris bu barədə açıqlama vermək istəyir, Minsk qrupda açıqlama. Yəni, ikili standartlar var. Amma ona görə düşünürəm ki, biz bu məsələni güc yönə deyəndə də seyircilərimizə bir də aydın olsun ki, o deməkdir ki, Azərbaycanın tankları Düzxan kəndindən kimi gəlib çıxacaq. Yəni, güc nümayişi odur ki, Dağlıq Qarabağ ətrafında biz danışırıq rayonlarımız var. Orada yaşayış yoxdur. Oraya ola bilsin ki, min alıblar. Biz gücümüzü göstərməliyik. Bu gün göstərməsə də ordumuzun gücü artır. Hərbi büdcəmiz artır. Və yaxud Ermənistanda köç artır. Bunu dövlət başçısı da qeyd edir. Amma bütün hallarda mən o fikirdəyəm ki, bu kriminal rejimlə sülh anlaşması mümkün deyil. Ya bunlar getməlidir, yeniləri gəlməlidir və onlara biz mesaj verməliyik ki, əgər siz iqtisadi və sosial vəziyyəti düzəltmək istəyirsə, bunun yolu Azərbaycan və Türkiyə ilə normal münasibətlər keçir. Amma bundan öncə siz Dağlıq Qarabağ ətrafındakı rayonları boşaltmalısınız. Buyurun. Bu heç kəsə sirr deyildir ki, bu münaqişənin əslində iki həlli yolu var. Biri dinc yoldur, digəri müharibə yoludur. Və qısaca onu toxunum ki, dinc yoldan həll etmə imkanları bəli xeyli məhdudlaşır, bu hər kəsə bəllidir. Dinc yoldan bizim bir məsələyə ancaq inana bilirik ki, Azərbaycanın iqtisadiyyatı güclənməkdədir. Demoqrafik göstəricilərimiz Ermənistanı qat-qat üstələyir. Bundan sabah bizim ordumuz güclüdür, ordumuz daha da güclənməkdədir, ən müasir silahlarına sahib olur və eyni zamanda ən başçası bu çox mühüm faktordur, hansı ki, Ermənistanda yoxdur, Ermənistanda daha da vəziyyət gərginləşib, bu ölkədə siyasi sabitliyi ilə bağlıdır. Bütün bunlar bizim imkanlarımızı genişləndirir və Azərbaycan daha çox dünyada etibarlı tərəfdaş kimi tanımaqdadır. Bunlar bizim üçün münaqişənin dinc yolu həlli üçün imkanlar yaradırdı. Yəni, bizim gücümüz artdıqca həmsədirlər Ermənistanı başa sala bilərlər ki, bu gücün, bu potensialın yiyəsi olan dövlət müharibəyə başlasa, sənin məğlubiyyətin 100%, özü də biabırçı məğlubiyyətin labüddür. Həmin biabırçı məğlubiyyəti görməmək üçün, üzləşməmək üçün sülhə gəl. Bu dinc yoldur. Amma digər variant odur ki, biz indiki reallığı nəzərə alıb, biz müharibəyə başlayırıq. Siz fikir verin, biz müharibəyə başlasaq, bu günləri BMT Baş Məclisindəki Azərbaycandan savayı 192 ölkə bunun əleyhinədir. Belə çıxır ki, biz dünyanın istəmədiyi bir xətti seçdik. Yəni, bizi ittiham etməyə başlayacaqlar. İkincisi, biz müharibəyə başlamırıq, amma danışıqların mənası olduğunun fərqinə varıb danışıqları kəsirik, amma müharibə hazırlaşılır, bunu açıq etiraf edirik. Yenə dünya, yenə deməli, Ermənistan dezinformasiya maşını işə düşəcək ki, biz sülh danışıqlarını pozuruq, biz sülhpərvər deyilik və s. Yenə biz, necə deyərlər, günahkar obrazında təqdim olunacaq. Məncə, ən yaxşı yer odur ki, yəni biz güclənmə xəttini davam elətdiririk. Və cənab prezident də çıxışlarının birində bunu xüsusilə vurğular ki, bizim çıxış yolumuz ondadır ki, biz güclənməliyik. Yəni, biz güclənəndən sonra, bu halda Ermənistanda zəifləmə prosesi ki, labid bir prosesdir, gedir, bu halda dinc həlli yolları daha çox artır. Eyni zamanda bu halda müharibə versiyası reallaşsa, yenə də biz üstələyə bilirik. Yəni, indiki halda danışıqlara gedib, amma güclənmək strategiyasını daha da artırmaq lazımdır. Yəni, bu ən uğurlu yoldur. Bəli, bu, bilirsiniz, bir müqayisə aparmaq istəyirəm. Biz Türkiyədə təhsil alan dövrdə, demək, Türkiyə ilə Yunanistan arasında müəyyən problemlər var idi. Egey dənizində bağlı müəyyən PKK terroruna dəstək və s. məsələlərlə bağlı. Türk ordusu Yunanistan ordusundan müqayisədə güclü idi, amma
daha da güclənirdi. Bəzən hərbçilər tənqid edirdilər ki, problem əgər Yunanistanlandısa, Türkiyənin ordusu Yunanistan ordusundan güclüdür. Bəs niyə hələ də israrla daha çox silahlanır? Hərbi ekspertlər bunu belə cavablandırırlar ki, bizim məqsədimiz müharibədə Yunanistanı məğlub eləyəcək qədər güclü olmaq deyil. O qədər güclü olmaqdır ki, Yunanistan Türkiyə ilə münaqişə barədə heç düşünməsin. İndi bizim getdiyimiz yolu mən təxminən ona bənzədirəm. Yəni, elə bir fərq yaratmaq ki, iqtisadi baxımdan da, beynəlxalq aləmdəki o siyasi baxımdan da, hərbi imkanlar baxımından da. Doğrudan da, yəni, bu fərq elə olsun ki, bu beynəlxalq aləm üçün də, Ermənistan üçün də mövqeyini dəyişməyə məcbur edici xarakterə malik olsun. Yoxsa bugün müharibə olsa Azərbaycan ordusunu, Ermənistan ordusunu məğlub eləyəcəyi heç kimdə şübhə doğurmur. Amma elə bir fərq yaratmaq olar ki, elə biz bliskidə gələməliyik. Müharibə, yəni bir həftəlik, 10 günlük müharibə. Bəli. Ən başlıcası da bu danışıqlarımızı biz Ermənistan cəmiyyətinə də inkişaf etdirməliyik. Yəni Ermənistan cəmiyyəti çox qapalı cəmiyyətdir. Məsələn bizdə müəyyən fərqli fikirlər də səslənə bilər. Hətta yadınızdadırsa Türkiyə ilə Ermənistan o 2008-ci ildə İsveçrədə məlum protokollar imzalandı. Bizdə bəziləri olurdu ki, məsələn, siyasətçilər arasında da qeyri-hökumət təşkilatı. Ki, Ermənistanla sərhədi açır Türkiyə normaldır. Hətta biz də nəsə Ermənistana yumşalmağa getməliyik ki, onlar anlasınlar. Fərqli fikirlərdir. Ermənistan cəmiyyəti o qədər qapalıdır. Bu deyənlərləri orada müzakirə etmirlər. Yəni ki, demirlər ki, Azərbaycan güclənib, ordusu artır. Bəs biz nə edəcəyik? Azərbaycanla Türkiyəyə düşmənçilik etmək bizə xeyir gətirməz. Bir neçə, bir iki nəfər var, mən tanıyıram ki, hə bu fikirləri deyib riskə gedə bilərlər. Bu müzakirə biz ora inkişaf etdirməliyik. Məsələn, bəzən Ermənistandan bizə dezinformasiya ötürülür və çox təəssüf ki, bizim bəzi saytlar da onu yayır. Amma biz özümüz indiki Ermənistanda vəziyyət ağırlaşıb, mitinglər dalğası başlayıb və artıq aydındır ki, Sarkisyan da üçüncü dəfə seçkiyə getməyəcək və hətta ola bilsin ki, növbədən kənar parlament seçir. Biz indidən mesajlar göndərməliyik ki, Ermənistan cəmiyyəti. Baxın, biz güclənirik, statistikada bundan xəbər və sizdə adamlar ölkəni tərk edir. Gəlin, razılaşmaya gəlin, işğal altında torpaqlar boşaldın. Erman mənim saydı, kommunikasiya xəttləri açılacaq. Ola bizim birgə layihələrə qoşuluruz. Bugün Gürcüstan nə qazanırsa Azərbaycanla əməkdaşına, siz də qazana bilərsiniz. Türkiyənin də real layihələri var. Xatirimdədir, Türkiyənin indiki başnaziri Davudoğlu Xarici İşlər Naziri olanda konkret layihə ortaya qoydu ki, tutaq ki, Bakıdan çıxan nəqliyyat vasitəsi tutaq ki, Xankəndindən, Laçından keçməli Ermənistan Türkiyəyə qoşulacaq. Yəni, konkret hətta layihələr də var. Bütün bu layihələri diqqətinə çatdırmaq. Yəni, bu rejimdən qurtulun. Və yeni kim gələcəksə, bu məsələlər var masa üzərində. Gəlin, razılaşın, bu məsələni həll eləyək. Yox, əgər yenə də belə bir ağır sosial iqtisad durumda yaşamaq istəyirsə, onda yaşayan biz də güclənmədə Elman mənim demişkən davam edəcəyik. Biz yəqin ki, mövzu, yəni bu bizim üçün həmişə ən aktual mövzu olacaq. Qarabağ problemi, Ermənistanla münaqişə, Azərbaycanın ərazilərinin işğal altında kalması məsələsi. Amma bizim bu həftənin digər bir vacib mövzusu var idi. Ukrayna ilə Rusiya arasındakı təbii qazla bağlı saziş. Bu məsələ həm Ukraynanı, həm Rusiyanı, həm Avropanı maraqlandırır. Eyni zamanda bizi də maraqlandırır. Çünki Avropanın enerji təhlükəsizliyində Azərbaycan da ciddi rol oynamağa başladı. Elman müəllim, sizdən başlayaq. Bu qaz sazişini ümumi şəkildə necə izah eləmək olar? Həm Ukrayna üçün, həm digər tərəflər. Mən belə hesab edirəm ki, uzun müddətli danışıqların nəticəsi olaraq oktyabrın 30-dan 31-nə keçən gecə belə bir sazişin, yəni Ukraynanın, Rusiyanın və Avropa İttifaqının birgə belə bir layihə, belə bir sazişin imzalamasına iştirak etməsi və bu hadisənin baş tutması bu təkcə iqtisadi əhəmiyyətli hadisə deyil, bunun çox həm də böyük siyasi əhəmiyyəti var. Əvvəla, bu sazişə imzalanması prosesi 29-da prinsip etibarilə 29 oktyabrda başa çatmalı idi, amma daha bir sutka əlavə vaxt lazım gəldi. Bu, onu təsdiqləyir ki, çox mürəkkəb, çox gəliz danışıqlar prosesi gedib, yalnız gecə vaxtı belə bir razılaşma əldə edilib. Və mən bu sazişə qiymət verərkən hesab edirəm ki, burada prinsip etibarilə bütün tərəfləri uduş vəziyyətində görmək daha düzgün olardı, prinsip etibarilə. Məsələ ondadır ki, qışın getdikcə yaxınlaşması fonunda Ukraynada insanların donma təhlükəsi çox real idi. Belə vəziyyətdə Ukraynanı xilas eləyə biləcək, əgər Rusiyadan qaz gəlməsə, bu Almaniya ola bilərdi. Almaniya müəyyən mənada Ukraynaya dəstək verəcəyini bildirmişdi. Amma biləndə ki, qaz müqaviləsi imzalanmır, bu halda Almaniya özünə mövqeyinə geri çəkilməyə başladı ki, birinci növbədə Alman əhalisinin təhlükəsizliyi məsələsi önə çıxdı və Ukraynaya qaz verə bilməyəcəyini
Həmin qazı öz tələbatı üçün istifadə edəcəyini Almanya hökuməti, Merkel hökuməti bəyan etdi. Bu nöqtəyi nəzərdə hesab edirəm ki, bu faktorlar Ukraynanın kompromisə gəlməsini şərtləndirən amillərdən biri idi. Nəzərə alsaq ki, baş nazir Yatsenyuk belə bir ifadə işlətmişdi ki, ümumiyyətlə, bizə Rus qazı, Rusiyanın qazı lazım deyil. Yadınızdadır, belə bir ifadə işlətmişdi. Və bu baxımdan belə bir sazişin imzalanmasında həm də Rusiya uduş vəziyyətini hesab etmək olar. Ona görə ki, Rusiyaya olan məlum təzyiqlər fonunda, Rusiyaya olan məlum sanksiyalar fonunda, neftin qiymətinin düşməsi fonunda, bunlar hamısı heç şübhəsiz ki, Rusiya üçün müəyyən mənada bir gediş idi. Rusiya üçün bunlar lazımlı məqamlardır, indiki reallıq fonunda. Eyni zamanda Avropa İttifaqı üçün də bu çox vacib məsələdir ki, onun vasitəçiliyi ilə və onun qarant dayanması fonunda bunlar baş verir və eyni zamanda Avropa özünün qazı olan tələbatının ödənilməsi məsələsinin müsbət həllinə nail ola bilir. Bəzi Avropa ölkələri, deməli Avropa İttifaqı ölkələri, bu Çexiyadır, Macaristandır, Rumıniyadır, Bolqaristandır son dərəcə Rusiya qazını asılı vəziyyətdə idilər. Qışda onların nə gözləyəcək sualına yalnız mənfi cavab vermək mümkün idi. Və bu halda hesab etmək olar ki, məsələn, bir rəqəm gətirim, 2006-cı ildə Ukrayna Rusiyadan təxminən 51 milyard kubmetr qaz almışdı. 2011-ci ildə 40 milyard, 2013-cü ildə keçənləri təxminən 25.8 milyard qaz almışdı. Avropa İttifaqı ölkələri, məsələn, 2006-cı ildə təxminən bir 161 milyard kubmetr qaz, 2011-ci ildə gəlib çıxmışdı 156 milyarda, lakin keçən illəri təxminən 126.8 milyard kubmetr qaz almışdı. Bunlar özü Qazpromun statistikasıdır. Yəni, bu emmə tendensiyası bunlar var idi və hər halda əsas alıcılardan bir Avropa İttifaqıdır və bu baxımdan da onlar da uduşdu vəziyyətdə sayıla bilər. Təbii ki, Rusiya üçün burada razı qaldığı məqam nədir? Rusiyanın əsas tələbi biri oydu ki, deməli, verdiyi qazın dərhalda pulunu alsın. Və indiki razılaşmaya görə Ukraynaya 100, hər 1000 kubmetr qaza görə 100 dollar güzəşt edilir və təxminən 385, bəzi mənbələrdə 378 deməli, dollar göstərilir və bu ilin sonuna qədər təxminən Ukrayna 1,45 milyard, yəni 1 milyard 450 milyon ilkin ödəniş eləməlidir, ondan sonra qaz Ukraynaya veriləcək və 2015-ci mart ayına qədər isə təxminən 3,1 milyard deməli, dollar vəsait ödəməlidir. O vəsait Ukraynada varmı sualını, bəli, müsbət cavab vermək olar artıq bu günləri. Avropa İttifaqı həmin vəsaiti Ukraynaya təmin eləyir və belə çıxır ki, yəni indiki halda Ukraynanın bu krizisdən çıxma məsələsində Avropa İttifaqı əsas onun yanında olan tərəfdir və prinsip etibarı hesab etmək olar ki, bəli, bu hadisə, yəni müvafiq razılaşmanın əldə edilməsi artıq perspektivdə Ukrayna ilə Rusiyanın arasındakı bu siyasi kataklizmlərin, siyasi böhranın aradan qaldırılması üçün də mümkün şərait təmin eləyə bilər. Sizcə bəs İlham bəy, məsələn, bu fikir mənim üçün şəxsən mübahisəlidir. Bə. Yəni, bu təbii qazla bağlı razılaşma, Ukraynanın şərqində gedən o hərbi, müəyyən dərəcədə hərbi siyasi xarakterli münaqişənin həlli üçün əlavə impuls ola biləcək, yoxsa onun xarakteri olduğu üçün... Təsir etməyəcək, iki məsələni bir-birindən ayırmaq lazımdır. Qaz məsələsi ayrı, Ukraynanın şərqindəki separatçılıq ayrı. Hətta Rusiya indi Ukraynanla aynı sövdələşməyə gedirsə, bu o demək deyir ki, Rusiya həmin o separatçılara dəstəkdən vaz keçəcək. Tam əksinə dəstək artacaq və bir misal deyim sizə, bu sabah, yəni noyabrın 2-sində separatçılar seçki keçirirlər. Ukrayna seçkilərinə güya cavab olaraq. Və artıq Rusiyadan siqnallar gəlir ki, Rusiya hökuməti bu seçkini tanıyacaq. Avropadan da Rusiyaya mesaj gedib ki, siz bu seçkini tanısaz, vəziyyəti yenə də gərginləşdirəcəksiniz. Və məcbur edəcəyiz ki, biz sizə qarşı, Rusiyaya qarşı sanksiyaları sərtləşdirək. Amma görür ki, nə baş verir? Brüsseldə qaz anlaşması imzalanır. Rusiyanın bütün faktiki bütün tələbləri yerinə yetirildi. Yəni, borcun bir hissəsi ödənməyə başlayacaq. Orada da bir mübahisə nədir? Ukrayna 3 milyard israr edir, Rusiya 5 milyard, indi bu məhkəmə prosesindədir. Amma 3 milyardır Ukrayna deyir ki, tədricən mən bir neçə ayın ərzində ödəyəcəm və Rusiyanın ikinci şərti də yerinə yetirir ki, Elman mənim xatırlatdı, nə qədər alacaqsan, o qədər pulunu əvvəlcədən verəcəksən ki, mən sənə qazı verim.
Bu məsələdə də problem yoxdur. Nisiyə məsələ yoxdur. Nisiyə yoxdur əvvəl kimi. Və artıq Kremlin əlində bəhanə də yoxdur Ukraynaya təzyiq etmək üçün. Yəni, Ukrayna hökumətinə təzyiq etmək. Bəli, Ukrayna hökumətinə ağır olacaq. Çünki kreditlər alıb, bu krediti iqtisadiyyatına da xərcləyə bilərdi. Məcbur da o pulu indi versin, Rusiyaya versin. Yəni, dərin problemlər var. Büdcədə böyük kəsir var, kreditləri çox azdır. Ölkədə korrupsiya baş alıb gedir. Siyasi qovğa yenə də gedir və hətta o indi etibar etmək olmaz ki, indi parlament seçkiləri arxada qalıb, bu parlament sonuna qədər fəaliyyət göstərə biləcək. Bəzi proqnozlara görə yenidən növbədən kənar seçkilər də keçirilir. Çünki populist bir parlament olacaq. Kimlər seçilir bura? Yenə də oliqarxların adamları, döyüşlərdə özünü göstərmiş komandirlər və jurnalistlər ki, onlar daha çox biraz da biz də özümüz də keçmişdə jurnalist olsa, yəni qanunverici fəaliyyət az məşğul olan peşə sahibləridir. Komandirlər də əslində elə bir uğur da qazanmayıblar döyüş bölgəsində, amma komandir tutaq parlamentə nə edə bilər ki, onun yeri əslində döyüş meydançasıdır. Və ona görə qanunverici ilə bağlı da parlamentə problemlər çıxarır. Baxmayaraq ki, koalisyon hökumət formalaşacaq. Yenə təkrar edirəm. Rusiyanın təzyiqləri davam edəcək. Çünki Rusiya məhz Azərbaycanda, Gürcüstanda, Moldovada da belə bu cür separatçı bölgələr məhz ona görə o vaxtında Sovet vaxtı yaradıb ki, bu vasitə ilə bütün dövlətlərə təsir etsin və indi eyni ilə ikinci bir Qarabağı da Ukraynada yaradırlar ki, o yolla Ukrayna hökumətinə, Ukrayna siyasətinə təsir etsin və Rusiyada müəyyən qüvvələr də istəmir ki, Ukrayna güclü bir dövlətə çevirsin. Çünki Ukrayna həqiqədən güclü bir dövlətə çevrilib, iqtisadi islahatı uğur qazanıb, Avropa yolundan addımlasa, bu Rusiyadakı Rusiya üçün müəyyən nümunəyə çevrilə bilər. Rusiyada liberal görüşlü insanlar üçün, irəliləmək istəyən insanlar üçün. Ona görə də indi düşünürəm ki, Rusiyanın indiki hakimiyyəti çalışacaq ki, baxmayaraq ki, qaz anlaşması imzalandı. Hətta o bilinmir, o anlaşmanın özü də yaxın müddətdə necə işləyəcək. Problemlər yenə də yaşana bilər. Amma hər halda hətta qazı verməyə başlasalar belə Ukraynaya, oradan Avropa Birliyi ölkələrinə. Düşünürəm ki, Rusiyadakı qüvvələr çalışacaqlar ki, separatizm güclənsin Ukraynada. Donetsk ilə Kiyev arasında az əlaqə olsun və son nəticədə, məsələn, sözdə deyirlər ki, biz Ukraynanın ərazi bütövlüyünə tərəfdar Rusiyalı rəsmi, amma əməldə bunun əksini göstərirlər və çox çalışacaqlar ki, və çox təəssüf ki, artıq buna doğru da gedir, Ukrayna ikinci Qarabağını alacaq və bu problem, siz də bir qədər əvvəl qeyd etdiniz, dondurulmuş bir münaqişəyə çevriləcək. Yəni, bu məsələdə hamının udma formulu doğrudan da, yəni bu qaz məsələsində razılaşma Ukraynada lazım idi, Avropaya da lazım idi, Rusiyaya da lazım idi. Rusiya ona görə lazım idi ki, həm də ona görə. Rusiya bəlkə də Ukraynanı dondurmaq istəyərdi. Amma Ukrayna üzərində Avropaya satır. Avropaya satır. Yəni Avropa hesab satan bu sanksiyalar fonunda daha maliyyən azalacaq. Avropanın sanksiyaları sərtləşəcək. Ona görə Ukrayna, amma görün Rusiya indi nəyini? Rusiya alternativ yollarla, məsələn Şimal dənizində boru xətti. Nəyə görə? Ukraynaya görə ki, Ukraynadan asılılığı azalsın. Qara dənizin dibindən bir başqa boru xətti. Yəni tədricən çalışırlar ki, Ukraynadan asılılıqları azalsın ki, digər yollarla bu qazı çatdır. Amma hər halda hazırda Ukraynadan çox asılıdır Rusiya. Çünki məhz Ukrayna ərazisindən əsas gedir kütlə Avropaya. Ona görə də Avropaya satmaq üçün mütləq Ukraynaya da qaz satmaq. Amma yenə də təkrar, əgər əllərində imkan olsaydı, Ukrayna bu qış dondurardılar ki, Ukraynada vəziyyət yenə də gərginləşsin. Burada birbaşa mövzumuz deyil, amma sanki Rusiya 90-cı illərdə bir neçə regionda münaqişə regionu var idi ki, oradan təzyiq vasitəsi kimi istifadə edirdi. İstər Cənubi Qafqazda, istər Dnestriyanı. Qərb arzulayırdı ki, Rusiyanın təsir imkanları azalsın ətrafına və uzağa. Amma sanki indi Rusiya, yəni o regional və qlobal təsirini artırmaqla qalmır, həm də yeni vasitələrə malik olur. Məsələn, Kırımı ələ keçirdi, amma Kırımın daha az mübahisə mövzusu olmasını təmin edən başqa bir addım atıldı. Ukraynanın şərqindəki məsələlər. Elə Qarabağ problemi ilə də bir qədər əlaqələndirmək istəyirəm bunu. Yəni, Rusiya daha çox vasitəyə sahib olmaq üçün təşəbbüs göstərərkən, Qarabağ problemi timsalında da baxsaq, Qərb bu problemlərin, Rusiyanın təsir vasitələrinin azalması üçün lazımı səyləri göstərmir. Yəni, Qarabağ problemin, həm də istəyirəm, necə ki, bu Ukrayna məsələsini enerji ilə əlaqələndiririk. Qarabağ məsələsi də enerji ilə əlaqəlidir. Ehtimal var ki, bəlkə sabah münaqişə hansısa formada alovlana bilər, Qərbə Xəzərdən gedən enerji xətlərinə zərbə dəyə bilər. Araz müəllim, mənə elə gəlir ki, bunların hamısını indi bir qədər öncə proqnozlaşdırmaq mümkün idi. Mən nəyə görə belə hesab edirəm? Rusiyanın bir iki il bundan öncə yeni xarici siyasət konsepsiyası qəbul olundu. Həmin konsepsiyada xarici siyasətin prioritetlərinə hər zaman ekspertlər diqqət yetirirlər ki, prioritetlər nədir?
nə önəm verilir? Birinci yerdə hansı istiqamət bəyənir? Bu, həmin prioritetlərə baxanda aydın şəkildə yazılıb ki, Rusiyanın xarici siyasətinin birinci istiqaməti MDB məkanıdır. Bən. Və bunun, necə deyərlər, diplomatik dildən, adi dilə çevrilən mənası olur ki, MDB məkanında proseslərdə söz sahibi mən olmalıyam. Digərlər müdaxiləsi qəbul edilməzdir. Və ona görə də MDB məkanında, konkret desək, Ukraynada və digər regionlarda hadisələr baş verərkən Rusiya ona yaxın xaric kimi yanaşır. Özünün təsir zonası kimi yanaşır. Oradakı proseslərin öz istədiyi istiqamətdə getməməyini milli təhlükəsizlik üçün təhdid hesab edir. Və bu təhdidin qarşısını almaq üçün öz anlamlarında adekvat addımlar atılmırsa, onda o dövlətə rəhbərlik edən şəxslər deməli ki, ümumilli milli siyasət yerinə yetirmir. Milli mənafiyə söykənən siyasət yerinə yetirmir. Rusiyanın ekspert dairələri bunu məhz bu şəkildə qoyublar və bu şəkildə izah ediblər və bu şəkildə də o Vladimir Putin tərəfindən imzalanıb. Ona görə də mən hesab edirəm ki, yəni, o sənədi hazırlanarkən bugünkü ssenarilər prinsip etibarilə nəzərə alınırdı. Putinin bu günlərdə çıxışı oldu. Yəni, Soçidə Valdai ekspertlər qrupu var. Mən bilmirəm, Azərbaycandan oradan kimsə iştirak edirmi ekspertlərdən? Valla, mən də dəyib edirəm. Bütün müxtəlif ölkələrdən ekspertlər hər il 10 illiyi keçirildi. O toplantıya çağırdı. Putin çıxışı oldu. Yenə də Amerikanın üstünə yürüdü. Necə ki 2007-də Münxendə məşhur çıxışı olmuşdu Amerika lehinə. Ki bütün bəlalarda Amerikada günahkar. Mən başa düşürəm. Amerika harcısa bir problem yaradır, sonra idarə edə bilmir. Sonra özü çətin vəziyyətə düşür. Amma ikili standartlarda ittiham etdi Amerikanı. Amma belə baxsa Rusiyanın siyasətini götürsə, məsələn özündə də ikili standartlar var. Məsələn, siz qeyd etdiniz. Qırımla bağlı Putin nə dedi? Dedi ki, necə ki, Kosova öz müqəddəratını təyin etmədi, Qırımın da buna haqqı çatır. Referendum keçirdi, yaxşı onda sual olunur. Yaxşı onda Kosova müstəqilliyini niyə Rusiya tanımır? Bu ikili standartlar deyilmi? Sən bir tərəfdən Kosova nümunə kimi göstərsən, Qırımla müqayisə etsən, ona olarsa buna da olar. Amma digər tərəfdən Kosova müstəqilliyini tanımırsan. Niyə? İkili standartlar var. Serbiyənə müttəfiqsən. Amma başqa bir halda, tutaq ki, Gürcüstan alanda Abxaziya və Asetiyanın müstəqilliyini, dırnağısı müstəqilliyini tanıyırsan. İmkanları olsa Moldova da Dnestr də tanıyırlar. Hətta plan ondan ibarət idi ki, əslində planları pozuldu. Donetskdən sonra Xarkov, separatçılıq Xarkov Odessaya yayılmadı. Quru yolu ilə Dnestr bölgəsinə çıxış əldə etmək istəyirdi. Digər tərəfdən ikinci bir variant, quru yolundan Qırıma çıxmaq lazımdır. İndi biz qış aylarıdır, Qırımla Rusiya arasında rabitə biraz çətinləşəcək dənizdə. Və deyirlər güyə körpü tikəcəklər, körpü də 2018-20-ci ilə hazır olacaq. Yəni, rabitə olmalıdır. Quru yol olsaydı, tutaq ki, Mariupol ələ keçirsəydilər Ukraynada və sonra quru yolundan Qırıma da çıxa bilər. Bu planları pozuldu. Yəni, Putinin çıxışına baxdıqda, bəli, o açıq deməkdir, Elman mənim çox doğru qeyd edir, konsepsiyalarında var. Biz ki, Amerikanın köbutizə işlərinə qarışmırıq. Yəni, Kubada nə inirsən, Cənubi Amerikada nə inirsən, o bölgə sənindirsə, sən də qardaş, mənim işlərimə qarışmırıq. Mən də bura arxa baxacağım hesab edirəm. Burada istədiyimi yeri də bilərəm. Amma halbuki bu alınmır, çünki Gürcüstan deyir ki, qardaş, mən NATO üzv olmaq istəyirəm, Avropa Birliyinin üzv olmaq istəyirəm. Ukrayna da eyni şeyi dedi, düz bu bəlalar onun başına gəldi. Amma o da, bütün hallarda biz bilirik ki, Poroshenko 2020 adlı strategiya imza atıb, sənəddir bu. 2020-yə qədər islahatlar sürətlənməli və Ukrayna Avropa Birliyinə daxil olmalı. Bu onun istəyidir. Yəni, o sözümü ona gətirəm ki, Putin nə istədiyini deyə bilər. Amma əgər bu reallıqla uzlaşmırsa və Gürcüstan, Ukrayna, Avropa yolu ilə gedəcəksə, bunu Rusiya necə saxlayacaq? Bu özü bir müəmmadır. Putin nəyə arxayındır? Nüvə silahına və neft və qazdan satışını əldə etdiyi maliyyə. Amma Rusiya Çin deyil. Yəni, Rusiyanın iqtisadiyyatı bərbad gündədir. Ancaq enerji resurslarından asılıdır. Çinlə niyə hesablaşırlar? Çinin iqtisadiyyatı güclüdür. Yoxan mənim, həm də nüvə silahına ancaq güvənmək bu düzgün siyasət deyil. Tamam, çünki bu sualın elə bir məntiqi cavabı var. Dünyada Sovet İttifaqından böyük nüvə dövləti yox idi. Nüvə onu xilas eləyərdi, o mövzuluğun. Nüvə ola-ola o dövlət dağıldı. Yəni, bu Yəni Putin variantı. Biraz hündürə atdan tullanmaq istəyir, amma reallıq ondan ibarət, Rusiyanın reallığı fərqlidir. O amma mən dişlərə vaxt qalır. Bəli. Amma məncə Qarabağla, daha üzr istəyirəm, bu regionla bağlı sanki Rusiya qərblə müqayisədə nə istədiyini daha çox bilən dövlətdir. Acizə bir faktı deyim ki, Putinlə Barack Obama'nı götürün müqayisə edin. Keçmiş Sovet regionunda Rusiya sanki nə istədiyin... Çünki Rusiyanın prezidenti nə istədiyini bilir.
Putin belə baxanda, məsələn, onun siyasətini mən bəyənməsəm, Putin belə götürsəm, məsələn, Barack Obama'dan ağıllı siyasətçidir. Yəni, tarixi bilir, coğrafiyanı bilir, ətrafını bilir. Məsələn, Amerika deyilərdir ki, prezidentlər sistem idarə edir. Hazır sistem. Rusiyada isə tərsinədir. Sistem yoxdur, hər şey şəxsdən asılıdır. Yeltsin zəif prezident idi, Rusiya bərbat siyasət yürüdü. İndi güclü prezident əldə ediblər neçə ildir. Rusiya ətrafda, belə deyək, ətrafda möhkəmlənməyə çalışır müəyyən gücü ilə. Düzdür, çox zaman alınmır Gürcüstan və Ukrayna nümunəsində dedim. Amma elə tutaq ki, Avrasiya iqtisadi bir ideyası həyata vəsiqə qazandı. Gömrük ittifaqı həyata vəsiqə qazandı. Bu həm də bizim kimi bu keçmiş SSR-dən qopan, yəni müstəqillik, o imperiyanın dağılması nəticəsində müstəqil olan dövlətlər üçün bir qədər çətinlik yaradır. Bizim mən hesab edirəm ki, bizim yəni bu müstəqil siyasət yeritməyə çalışan dövlətlər üzərindəki bu təzyiq çətinləşdirir. Bu həm də Qarabağ probleminin həllində çətinləşdirir. İndi biz bizim bir istəyimiz var Rusiyadan. Yəni Rusiya bizə təzyiq edə bilər, təsir edə bilər. Amma bizim bir istəyimiz var ki, onu da nəzərə alır. Yəni qardaş, sən istəyirsən ki, biz Gömrük İttifaqının Avrasiya iqtisadının bir üzvü olaq. Gər Ermənistanın səndən asılı dövlət. Biz sənə daha çox fayda verəcəyik. Ermənistanın dəfələrlə çox fayda verəcəyik və bütün rəsmilər də məhz Bakıya gəlirlər Rusiya. Bu məsələni həll elə, Qarabağ məsələsi. Azərbaycan ərazi bütövlüyü təmin olsun. Biz lap Gömrük İttifaqına da girə bilərik. Avrasiya bu məsələləri müzakirə edə bilərik. Rusiya görür ki, Azərbaycan müstəqil siyasətə daha meyillidir. Yo, müstəqil siyasətdən meyilli yox, bizim siyasətimiz müstəqil siyasətdir. Amma sadəcə olaraq bizim bu müstəqil siyasətimiz milli maraqlara söykənir. Bizim Avrasiya İqtisadi İttifaqına daxil olma məsələsinə gələndə biz prinsip etibarlı inteqrasiya proseslərinə layiq münasibət bəsləyirik. Biz dəstəkləyirik bu inteqrasiyanı. Amma bir şərtlə ki, bizim milli dövlətli maraqlarımıza uyğun gəlsin. Və təbii ki, biz Dağlı Qarabağın torpaqlar ki, işğal altındadır. O işğaldan azad olunarkən yeni reallıq əmələ gəlir. Bu reallığı təmin edən tərəf kimdir? Biz onu bilirik. Kim Ermənistan işğalına son qoydu? Onu kim buna vadar etdi, məcbur etdi? Biz bunu bilirik. Bu adı yeni reallıq deməkdir. Yeni reallıqdan çıxış eləyərək yenə də Azərbaycan öz seçimini eləyir. Tamamilə bu seçimi eləyir. Yəni ki, artıq bu bizim seçimlər Ermən müəllim belə desə, bütün bizim seçimlər Qarabağla bağlıdır. Yəni bizim əsas problemimiz də Qarabağdır. Digər problemimiz Allah şükür həll olunur yuxarı aşağı. Yəni bu Fransa olacaq, biz Fransanın yanında Avropa Birliyinə inteqrasiya olunur. Amerika olacaq, Amerika ilə sıx bağlanacaq. Rusiya olacaqsa, Rusiya eləyəcəksə, biz əlbəttə ki, Dağlıq Qarabağla birgə Azərbaycan bütövlükdə bu iki qurumdakı adı çəkildə iştirak edə bilər. Yox, əgər bizlə oyun oynayacaqlarsa, deyəcəklər ki, gəlin üzv olun, sonra bu məsələni həll eləyik. Yəni, belə biz bir də bu oyunlara girməyik. Bir də siyasətin, diplomatiyanın bir dili var. O da bir mənalı, mütləq şəkildə heç nə deyilmir. Mən də o məntiqlə çıxış eləyərək hesab edirəm ki, torpaqlarımız azad olunduqdan sonra biz inteqrasiya prosesindən, Avrasiya İqtisadi İttifaqına daxil olacağıq ifadəsini işlətmək düzgün deyil. Ola bilərik. Müzakirələri genişləndirə bilərik. Bəli, çünki bu torpağın azad olunandan sonra Rusiya bunun əvəzi olaraq bizim müstəqil siyasətimizə, dövlətçilik ənənələrimizə xələl gətirə biləcək addımlar diktə eləsə, onda bu halda da biz Avrasiya İqtisadi İttifaqında olmayacaq. Yəni, istənilən halda milli maraqların təminatı bu ana, əsas həllirici prinsipdir. Bundan kənarda yəni heç bir şey yoxdur. Bu dəfələrlə bunu dövlət başçısı qeyd edib. Hesab edirəm ki, deyil, o top qarşı tərəfdədir. Yəni onlar fikirləşsinlər və Azərbaycana həm də ona görə hörmətlə yanaşırlar ki, biz konkret dövlətlərə münasibətdə addımlarımızı atmırıq. Biz prinsiplərdən çıxış eləyərək addımlarımızı atırıq. Mən keçən dəfə də verilişdə bunu dedim. İlham əmim, siz onda verilişi aparırız. Və mən o zamanları qeyd elədim ki, əgər Ukrayna gedib Rusiyadan Kırım ərazisini ilhaq etsəydi, Ukrayna Rusiyanın Kırım ərazisini ilhaq etsəydi, biz bir mənalı şəkildə Rusiyanın yanında olacaq. Yəni, bu heç bir halda Ukraynanın əleyhinə... Bizim növbəti mövzumuz İranın nüvə problemi ətrafında gedən demək ki, son açıqlamalar, ümumiyyətlə bu danışıqlar prosesi ki, noyabr ayında bununla bağlı konkret bir nəticənin əldə olunması gözlənir. Bu dəfə, Elxan bəy, sizdən başlayaq. Bu, istər Kerinin açıqlaması, istər İran rəsmilərinin bu sanksiyalarla bağlı açıqlamaları var ki, biz sanksiyaların mərhələli yox, bir dəfənlik qaldırılmağını istəyirik. Digər tərəfdən Amerika Birləşmiş Ştatlarının rəsmiləri İranın nüvə proqramından bağlı hələ də şübhələri olduğunu qeyd edirlər, hansı ki, artıq son vaxtda, bir aydan da az vaxt qalıb o son məqama. Eyni zamanda Beynəlxalq Atom Enerjisi Agentliyinin rəhbərinin
müəyyən şübhələr doğuran, irəliləyişlər qeyd edilir, amma şübhələr də qeyd edilən açıqlamalar var. Bunlar nasıl necə dəyərlər? Kerry tam haqlıdır. Yəni, Elman müəllim, siz və ya mən 2-3 il öncə nədən danışıq? Əsas mövzuna idi İran nüvə silahı və Qərbin buna reaksiyası, hətta hava zərbələrindən də danışılırdı. Amma əsas mövzu beynəlxalq aləmdə buydu. Sonra Suriya hadisələri gəldi, ortaya çıxdı, İraq və IŞİD məsələsi. Bu məsələ bir qədər arxa plana keçirdi və İranda seçkidən sonra ki, nisbətən liberal görüşlü bir insan, Həsən Rouhani prezident seçildi və güya danışıqlarda maraq oyandı və sanki İrandakı rejim indiki beynəlxalq aləm situasiyada öz məqsədləri üçün istifadə edərək öz problemini arxa plana çəkməsidir. Bəli, müəyyən cüzi addımlar atdı ki, Qərbdə də müəyyən qədər müsbət qiymətləndi, amma son addımı İran hələ atmayıb. Atmayıb. Yəni, nə? Birbaşa bu göstərilmək, bəli, nüvə çalışmalarını əl çəkirlər, ancaq sülh məqsədidir. Bunu əməldə də sübut etməlidirlər və həmin mərkəzlərə beynəlxalq müşahidəçilərin girişinə icazə verilməlidir. Bu iki məsələdə hələ bütün məsələlər həll olunmadığına görə də Kerry mesaj göndərir ki, İrana, biz sizdən hələ əl çəkməmişik, baxmayın ki, Suriyada, İraqda vəziyyət bizim başımız IŞİD terroruna qarışıb, Ukraynaya qarışıb, siz də bizim üçün vacibsiz. Ona görə noyabrın 24-də bu addımı atın. Bu bir mesajdır. Sadəcə problem ondadır ki, biz hər zaman bu məsələni müzakirə etmişik. İranda rejim çox fərqli strukturlaşmaya malikdir. Yəni, bütün nəzarət Həsən Rouhanidə deyil. Üç qüvvə var. Həsən Rouhani varsa, dini lider və onun ətrafı var. Bir də hərbiləşdirilmiş qüvvələr var. Bunları da razı salmaq lazımdır. Yəni, Həsən Rouhani ortaq bir qərar ortaya, masa üzərinə qoymaq. Demək ki, bu qərar çətindir ki, üç müxtəlif qüvvə qərar verə bilmir ki, məsələ də uzanır. Amma Həsən Rouhani onu da anlamalıdır ki, qərar olmasa, İran mövzusu da aktuallaşacaq, sanksiyalar yenə də sərtləşəcək. Halbuki bu, nə İran dövlətinə, nə cəmiyyətinə də xeyir deyil. Nədən danışırlar İranda? Biz qazımızı necə Avropa bazarına çıxaraq? Türkiyə, hətta Azərbaycanın da adı çəkir. Çox yaxşı. Yəni, bu İranı sanksiyalardan da qurtarardı, İran inkişaf edərdi, İranın da çox böyük qaz rezervləri var. Hazır boru xəttləri də var artıq, TAP və TANAP layihələri bir neçə ildən sonra hazır olacaq. İran bura qoşulmaq imkanı da var, Türkiyə üzərindən də qoşula bilər. Yəni, bu məsələni həll edin, sanksiyalardan qurtulun, qərblə normallaşdırın münasibətləri və qazınızı, neftinizi çox sakit, rahat şəkildə Avropaya satın, milyonlar, milyardlar qazanır. Sadəcə bu son addımı ata bilmirlər, daxili çəkimlər üzrünə. Mən düşünürəm ki, bəlkə də Həsən Rouhani xoş niyyətdən çıxış edərək bu addımı atardı. Daha öncə atar. Demək, dini lideri və hərbiləşdirilmiş qüvvələr ortaq məxrəcə gələ bilmirlər. Bu məsələ də mən düşünmürəm ki, bu ayın 24-nə qədər həll olunsun. Bəs sizin fikriniz nədir? Məsələ ondadır ki, keçən il, yəni 2013-cü ilin məhz noyabr ayının 24-də Viyana'da Continental Hotel'də razılaşma əldə edildi və razılaşma deməli fəaliyyət proqramı, fəaliyyət planı qəbul edildi. Həmin plana görə Qərb öhdəlik götürürdü ki, sanksiyalar mərhələli şəkildə azaldır. İran isə özünün 20%-ə qədər zənginləşdiyi uranın tədricən ləğvinə başlayır. Və eyni zamanda bütün obyektlər maqnitə üçün açıq elan edilir. Yəni, bu razılaşma var. Detallarla bağlı ən son məlumata görə, bunu Rusiya tərəfinin yaydığı məlumatdır, oktyabrın 19-unda başlanan danışıqlar prosesi, hansı ki 24-dən kimi bu proses yekunlaşmalı tamamilə, təxminən 95%-ə qədər razılaşmanın olduğu haqqında məlumatlar yayılıb. Amma bu məlumatlar yayılan kimi dərhal İranın prezidenti Həsən Rouhaninin dini məsələlər üzrə, etnik məsələlər üzrə müşaviri belə bir bəyanatla çıxış etdi və sonra bilirəm kifayət qədər diqqəti cəlb eləyən bəyanatdır. Qeyd etdi ki, olduqca mürəkkəb danışıqlar getməkdədir, olduqca mürəkkəb və o ilk dəfə yeni nüansları açıqladı. Dedi, çox maraqlı bir vəziyyətlə üzləşmişik. İndiki halda danışıqların deməli mürəkkəbləşməsinin tərəfi kimi çıxış eləyir Rusiya və Çin. Çox maraqlı, çox maraqlı bir bəyanat irəli sözdür. Yəni, adətən biz görmüşük ki, Qərblə danışıqlar alınmır. Rusiya və Çin bu danışıqlarda daha çox yəni İranın mövqeyindən çıxış edir və dəstək verir. İndi İran prezidentinin müşaviri onları ittiham edir və hesab edir ki, əgər razılaşma əldə edirsə, tamamilə İranın nüvə proqramı ilə bağlı məsələ gündəmdən çıxsa, təbii ki, İranla qərbi münasibətləri yaxşılaşır, bərpa olunur. Bu, İran neftinin və qazının dünya bazarına çıxması deməkdir. Rusiyanın və bu sahədəki monopoliyasına ciddi zərbə deməkdir. Bu danışıqların son məqamında, yekun
qanununda İran tərəfinin mövqeyinə görə artıq Rusiya və onun yanında Çin daha çox prosesə ləngidən, mani olan onun o necə deyirlər status quo vəziyyəti bu terminlə istifadə edir də onun qorunub saxlanmasını tərəfdarı kimi çıxış eləyir. Ona görə də indi diqqət bəli noyabrın 24-nə yönəlib. Həmin gün bu prosesdə yekun müqavilə imzalanması gözlənilir. Amma məsələnin olduqca mürəkkəbliyi nəzərə alıb qeyd etmək olar ki, tamamilə İlham Əlimov fikrinə şərikəm ki, İranın daxilində bu məsələdə olduqca fərqli baxışlar var. Elə bizim verilişin adı ilə ifadə eləsək, olduqca ciddi, fərqli baxışlar var və bu günləri üstə gəldə ölkənin ali dini rəhbəri Əli Xamneyinin səhhətindəki ciddi problemlərin ortaya çıxması reallığında məsələyə yanaşacaq. Həmin ziddiyyətlər daha da artır. Və Həsən Ruhani əgər qərblə bir mənalı şəkildə sövdələşməyə gedib yekun sənədi imzalasa, bu halda həmin qüvvələr deyirlər ki, İran prezidenti Həsən Ruhani artıq qərb maraqlarına xidmət edir, İranın milli maraqlarına artıq xəyanət edir. Belə məsələlərin qoyuluşu heç şübhəsiz ki, noyabrın 24-də hamının gözlədiyi həmin tarixdə proseslərin ölü nöqtəyə qarşını da təmin eləyə bilər. Yəni, istənilən ağ və qara senarilərin bu halda tətbiqi mümkündür. Biz bu mövzunu yəqin ki, noyabr ayı boyunca bir neçə dəfə müzakirə eləyəsi olacaq, xüsusən 24 noyabrdan sonra. İndi çox az vaxtımız qaldı, amma istəyirəm, bu Fələstin dövlətinin tanınmasıyla bağlı ki, bu son addımı İsveç atdı və İsrail buna sərt reaksiya verdi. Belə bir tendensiya, bu İngiltərə parlamentində də müzakirə olundu. İzma palatasında. Bəli. Yüksək orada dəstək qərarı çıxdı, amma İngiltərə faktiki olaraq demək tanımayıb hələ ki. Amma siz ümumiyyətlə dünyada belə bir tendensiya gözləyirsinizmi? Fələstin tendensiya deyəndə Araz müəllim, artıq bu tendensiyalıqdan çıxıb, BMT-nin 193 ölkəsindən 134-ü Fələstin dövlətini məhz dövlət kimi tanıyıb. BMT-də o müşahidəsi statusundadır. BMT-də 2012-ci ildən. 2011-ci ildə UNESCO-ya qəbul olunub. Bunu da mən xatırlatmaq istəyirəm. Və sadəcə burada yeni tendensiya, mən sizin fikrinizdə o baxımdan şərikəm ki, Avropa İttifaqı, müasir dünyada Avropa İttifaqının əsas dövlətlərindən biri olan İsveç oktyabrın 30-unda Fələstin dövlətini tanıdı. Və nəzərə alsaq ki, tanımayanlar kimlərdir? BMT Təhlükəsizlik Şurasının 3 daimi üzvü. ABŞ, Fransa, Böyük Britaniya. Onlar tanımırlar. Yaponiya tanımır. Avropa İttifaqının əksər dövlətləri tanımır. Qərb bloku deyə biləcəyimiz blokun çoxu. Amma tanıyanlar gör kimlərdir? 80-ci illərin sonlarında, 80-ci illərin sonlarında Avropa İttifaqının təbii ki, üzvü olmayan o zaman, bugünkü üzvləri olan bunu Çexiya, Polşa, Macaristan, Rumıniya, Balqaristan, Kipr, Malta dövlətləri, hansı ki, Avropa İttifaqındadır, onlar tanıyıb. Amma bu 80-ci ildən sonları idi. Bugünkü reallıqda Avropa İttifaqı ki, məlum mövqeyi var, bu İsveç sanki buzu sındırdı. Və bundan sonra İsveçin ardınca Finlandiyanın mövqeyinə baxsız. Finlandiya deyir ki, bu tendensiya alqışlanan tendensiyadır və zamanında Finlandiya da bu məsələyə müsbət yanaşa bilər. Və bu artıq biliriz ki, İsraildə çox mənfi qarşılanıb və artıq səfirini, səfirləmirəmsə, İsveçdən geri çağırıb. Amma İsraildə isə belə bir yanaşma var ki, tendensiya başlandısa, onun qarşısını almaq çox mürəkkəb bir məsələyə çevriləcək. Və İsveçin belə bir addım atması həmin tendensiyaya təkan və onun əsası qoymaq baxımından bu günləri Fələstini məmnun eləyir, İsrail isə onun müttəfiqlərini isə xeyli narahat etməyə başlayıb. Elxan bəy, siz də zəhmət olmasa, əgər Yəni, biz İran və İsrail aydın ki, iki antagonist dövlət, amma bu məsələdə siyasətləri oxşardır. Necə ki, İran nüvə silahını çox təsdiqlə, bu neçə il bu siyasətini davam etdir və beynəlxalq ayrımı üz-üzədir və həll etməyə də belə çox cüzi addımlar atır. Eyni ilə İsrail də 40-50 il bu problemdən qurtulmalıdır. Fələstin nəhayə ki, müstəqilliyi əldə edib, normal dövlət kimi fəaliyyət göstərməlidir. İsrail də böyük yükdən qurtular əslində. Çünki İsrail daim bu Qəzza bölgəsinin bombalanması, danışıqların uzanması, Qüds şəhərində əlavə ərazilərdə bir şəhərcik tikməsi. Bu problem İsrail dövlətinə çox böyük problemlər yaradır. İsrail demokratik cəmiyyət olduğu üçün orada bu müzakirələr gedir ki, bəziləri hətta deyirlər ki, biz müstəqilliyini tanıyaq, bizdə normal ki, dövlət qonşuluqdur. Həm də üzr istəyirəm, bu ərəfədə BMT-nin baş katibi də İsraili o yeni demək məskunlaşmadan çəkilməyə çağırdı. İsraildə keçmiş hökumətlər, məsələn, sosialistlər olanda hakimiyyətdə bu adımları atırdılar. Amma sonra ki, indiki radikal qüvvələr gəldi, bunlar danışıqları da faktiki dondurdular və addım, güzəşdə addım da atmadılar. Amma yenə də təkrar, necə ki, İran özünə
problem yaradır nüvə silahıyla. İsrail bu Fələstin məsələsinin özünə ciddi problemdir. Çünki bütün dünya artıq İsrailə İsrail deyir ki, qardaş, bu məsələ yəni həll olunmalıdır. Bunlar Fələstinlərin öz dövlətləri olmalıdır. Digər o detallar da razılaşdırılmalıdır. Çünki bu məsələ həll olunmayınca həmin o bölgədə yaxın şərqdə problem qalacaq. İsraillə bağlı problem qalacaq. Çünki fikir verin, İsraillə Türkiyə münasibətləri niyə pozulsun ki? Soyuq müharibə dövrünün dövrünü kim müttəfiq idi? Yenə də bu məsələyə görə İsrailin başına nə problemlər gəlsə, məhz bu Fələstinə görə gəlir ki, bu məsələni uzadır, həll etmə. Mən sonunda düşünürəm ki, vaxt gələcək, necə ki, İsveç tanıdı Fələstin müstəqilliyini, İsrail dövlət özü də bu nəticəyə gələcək və Fələstin müstəqilliyini tanıyacaq. İsrail belə narahatçılıq ifadə edir ki, mən onsuz da bu problemin həll olmağını istəyirəm, amma bəzi dövlətlərin, İsrailin fikrincə, vaxtından erkən davranıb, xüsusən bu güclü qərb dövlətlərini nəzərdə tutur ki, bu tendensiya başlasa ki, bunlar da Fələstini vaxtından əvvəl tanısalar, Fələstinin danışıqlar prosesindəki mövqeyi sərtləşə bilər. Belə bir arqument. Onsuz da Elman mənim də statistikaya müraciət edir ki, dövlətdən çoxu artıq tanıyır. Bir çox dövlətlərdə səfirliklər fəaliyyət, Azərbaycanda da səfirliyi var. Onlar böyük qərb dövlətlərindən daha çox. Biz məsələn Azərbaycan misalı götürsək, Azərbaycan İsrailə çox sıx əlaqələr var. Biz oradan hərbi texnika alırıq, neftimizin böyük bir hissəsini Aralıq dənizindən üzərində İsrail. Amma bizim Fələstin dövlətində bizdə səfirliyi var. Biz hər iki dövlətlə bərabər münasibətlər. Yəni, İsraildə bunu da anlayırlar. İsraildə nə deyirəm, demokratik cəmiyyət olduğu üçün bu müzakirə gəlir. Təəssüf ki, məsələn, İranda bu müzakirələr yoxdur ki, bizə nüvə silahı lazımdır, yoxsa yox. Orada hər şey 3 nəfər, yəni 4 nəfər qərar verir. Oldu. Çox sağ olun. Mən təşəkkür edirəm. Vaxtınızın sonuna gəldik. Hörmətli tamaşaçılar, biz verilişimizin sonuna gəldik. Mən səbrlə bizi dinlədiyiniz üçün sizə təşəkkür edirəm və verilişimizin digər iki iştirakçısına təşəkkür edirəm ki, onlar dəyərli fikirlərin bizlə bölüşdülər. Gələn həftə görüşənədək.